Bir daha sabahınız xeyir olsun. Artıq proqramımızın ikinci saatidir və bütün tamaşaçılarımıza xoş əhval, ruhiyyə, gözəl ovqat arzulayıram. Birinci saatimizdə mən sizə bir neçə dəfə anons etmişdim ki, bugün verilişimizin çox maraqlı qonağı olacaq və artıq qonağımız studiyadadır. Bugünkü proqramımızın qonağı Qafqaz Universitetinin İctimaiyyətlə Əlaqələr üzrə prorektoru, dosent Məmmədəli Babaşlıdır. Xoş gəlmisiniz Məmmədəli müəllim, sabahınız xeyir olsun. Xoş vaxtınız olsun. Təşəkkür edirəm. Məmmədəli müəllim, mən istəyərdim ki, ilk öncə siz tamaşaçılarımıza biraz özünüz haqqında məlumat verərdiniz ki, sizi daha yaxından tanıyaq, təhsiliniz, elmi pedagoji fəaliyyətiniz barədə danışardınız. Böyük məmnuniyyətlə, ancaq bundan bəhs etmədən əvvəl mən istərdim ki, gün gəlir səhər informasiya proqramının bütün izləyicilərini salamlayım. Sizin dediyiniz kimi onlara gözəl əhval ruhiyyə, xoş ovqat arzulayım. Təşəkkürlər. Özüm fəaliyyətimə gəlincə, qısaca olaraq, mən Bakı Dövlət Universitetində təhsil almışam, Şərqşünaslıq Fakültəsində. 1976-cı ildə Bakı Dövlət Universitetinə daxil oldum. Sonra 4 il təhsil aldıqdan sonra, o vaxtı belə bir praktika vardı. Bizi xarici ölkələrə, ərəb ölkələrinə tərcüməçi olaraq göndərirdilər. Və 4-cü kursdan sonra mənə də nəsib oldu. O vaxtlar Yəmən iki hissədən ibarət idi. Paytaxtı Ədən şəhəri olan Yəmən Xalq Demokratik Respublikasına ezam olundum. 80-83-cü illər arasında orada tərcüməçi kimi fəaliyyət göstərdim. Daha sonra 83-cü ildə təkrar vətənə qayıtdım və 83-84-cü il tədris ilində 5-ci kursu bitirdim. 84-cü ildə məzun olandan sonra növbəti dəfə Əlcəzairə göndərdilər tərcüməçi olaraq. Ancaq bu dəfə hərbi xəttlə, müdafiə nazirinin xətti ilə hərbi tərcüməçi kimi və Əlcəzairdə də tərcüməçi, daha sonra baş tərcüməçi olaraq fəaliyyət göstərdim. 84-87-ci illər arasında ondan sonra da baş leytinant rütbəsi ilə ehtiyata buraxıldım. Sonra bir müddət yenə təkrar Bakıya qayıtdıqdan sonra bir il yarıma yaxın bir jurnalistikada fəaliyyətim oldu. Əsasən tərcüməçi kimi mən ora cəlb olundum, ancaq sonra gördüm həqiqətən də maraqlı sahədə qəzetdə fəaliyyət göstərirdim və mən də artıq məqalələr yazmağa başladım. Bizim baş redaktorun təkidi ilə, onun tövsiyəsi ilə və SSR Jurnalistlər İttifaqına üzv qəbul olundum o vaxtı. Ancaq mənim niyyətim təbii ki, jurnalistikadan daha çox elmi fəaliyyətə yönəlmişdi. Elmi fəaliyyətdə özümü görmək istərdim və o vaxtı biz məzun olarkən mənim müəllimim rəhmətlik Ələsgər Məmmədov 5-ci kursda onun tövsiyəsi ilə dövlət imtihanı əsnasında diplom müdafiəsi zamanı Əlyazmalar İnstitutunun direktoru vardı, mərhum bizim Cahangir Qəhrəmanov professor, çox o da nəcib insanlardan birisi idi. O bizim Ələsgər müəllimin tövsiyəsi ilə o mənə söz verdi ki, səni Əlyazmalar İnstitutuna işə qəbul edəcəm. Və mən artıq xarici gedib gələndən sonra böyük məmnuniyyətlə o instituta getdim. 88-92-ci illər arasında Əlyazmalar İnstitutunda Ərəb dilli Əlyazmalar şöbəsində fəaliyyət göstərdim. Və sonra iş elə gətirdi ki, mən Türkiyə səfərim olmuşdu, yenə elmi ezamiyyətim 91-ci ildə. Orada bu məktəblərlə, marifçilik ideyalarından yaxından tanış oldum. Əlyazmalarda da keçmişimizlə bağlı məqamları mən axtarıb, araşdırırdım. Xüsusilə 20-ci əsrin əvvəllərində bizdə çox maraqlı dövr olmuşdu. Milli intibah dövrü deyə biləcəyimiz bir dövrdü. Və ona görə bu hisslər mənə çox doğma olduğuna görə qərara gəldim ki, eyni zamanda marifçiliyə də mən imkanım daxilində öz tövbəmi verim. Və sonra Çağ Öyrətmə İşlətmələr Şirkəti bura Azərbaycana gələndə fəaliyyət göstərərkən 92-ci ildən etibarən şirkətin Azərbaycan üzrə təmsilçisi qismində fəaliyyət göstərdim. 93-dən sonra universitet açıldı 93-cü ildə, Qafqaz Universiteti. O zaman mən xarici əlaqələr üzrə prorektor vəzifəsinə təyinat aldım və bu 97-yə qədər bu şəkildə fəaliyyət göstərdim. Sonra tədris işlərindən məşğul olmağa başladım. Biraz daha dili unutmaq təhlükəsindən qarşılaşırdım. Müəllimliyi artıq sınaqdan çıxartmağa başladım və
2001'den itibaren tekrar yine fakültenin dekanı, filoloji fakültesinin 2006'dan sonra pedagoji fakültesi adlandı. Geçen yıldan itibaren de bu indiki vesifede faaliyet gösteren İctimaiyyətlə Əlaqələr üzere prorektor. Bizim burada esasen 5 şöbəmiz mövcuddur. Burada mətbuatla əlaqələr, İctimaiyyətlə Əlaqələr, valideynlərlə iş üzere şöbə, eyni zamanda tərcümə mərkəzimiz var, bir de protokol şöbəsi. Tərcümə mərkəzində de ciddi fəaliyyətlər, yani biraz da keçmişim tərcüməçiliklə bağlı olduğuna görə bizim Azərbaycanın həqiqətən də çox maraqlı kitabları, əsərləri, biz yazıçılarımızın piyesləri Türk dilinə, Türkiyə Türkçəsinə, eyni zamanda Türk dilindən də bir çox əsərləri Azərbaycan dilinə çevirib tərcümə eləməyə çalışırıq. Yani bir təxminən ona yaxın kitabımız çıxıbdı. İlyas Əfəndiyevin Geriyə Baxma Qoca, Üç Atılan piyeslərini tərcümə etmişik. Sonra Elçin Əfəndiyevin onlarla bağlı Türkiyə aparılmış tədqiqatları tərcümə etmişik. Sonra bizim milli şairimiz Bəxtiyar müəllimin Türkiyə Türkçəsinə şeirlərini tərcümə etmişik. Eyni zamanda son bizim işimiz hal-hazırda Vicdan Susanda romanıdır. Vidadi Babanlı'nın. Onun da tərcüməsi artıq başa çatıb, redaktə olunur və ümid varam ki, yaxın zamanda, gələcəkdə o da işığızı görəcəkdir. İnşallah. Məhəmməd Əli müəllim, Şəkiyə gəlişinizin məqsədi nədir? Şəkiyə də təbii ki, biz yenə çox xoş bir məramla gəldik. Belə ki, burada Aras kursu rəhbərliyi bizə müraciət etdi. Tələbələr adətən bu imtihan vaxt yaxınlaşdıqca həyəcanını alırlar, onların stresə düşə bilirlər. Ona görə, çünki bu hazırlıq mərhələsi elə bir mərhələdir ki, artıq bu mənzilə yaxınlaşdıqca onlar bəzən istədikləri balları toplamayanda ümitsizliyə düşər ola bilirlər, özlərinə inam itə bilər. Məhz bu kimi hissləri aradan qaldırmaq üçün onlara psixoloqun məsləhətlərinə ehtiyacı var deyə bizə müraciət etdi və bizdə də sizin kanalda qonağımız oldu. Hüseyin müəllim Xəlilov bizim çox istedadlı psixoloqumuzdur. Biz də böyük məmnuniyyətlə burada silsilə seminarların təşkil edilməsini məqsədə uyğun hesab etdik. Və artıq ayın 3-dən etibarən biz burada Şəkidəyik. Həm Araz kursunda, eyni zamanda liseydə, Türk liseyində, bugün də digər məktəblərin şagirdləri üçün sonuncu seminar bugün keçiriləcək və orada təbii ki o psixoloq məsləhətlərini verir onlara, yəni, stresdən necə yaxın qutarmaq lazımdır, nələrə diqqət yetirmək lazımdır, yəni yuxu rejiminə tutmuş və o səmərəli çalışmağın yollarını onlara göstərir. Eyni zamanda valideynlərlə də görüşüldü, ayrıca müəllimlərlə görüşüldü, çünki bu çox tərəfli bir prosesdir, yəni burada çox şaxəli bir prosesdir, həm burada müəllimlərin də təbii ki müəyyən tövsiyələrə ihtiyacı olar. Valideynlərin tövsiyələrə ehtiyacı vardır. Təbii ki, tələbələrimizin də, yəni dinləyicilərimizin, kurs dinləyicilərinin və ya şagirdlərində bu tövsiyələrə ehtiyacı ola bilər. Məhz bu məqsədlə, amacla biz bura gəldik və mən son dərəcə məmnun oldum. Həqiqətən də Şəki, mən bura gəlməmişdən əvvəl bizim statistik məlumatlara baxdım. Çox sevindirici haldır, təqdirə layiq haldır ki, bizim universitetdə hal-hazırda təhsil alan tələbələrdə, tələbələrin sayına görə Şəki 4-cü yeri tutur. Yəni burada Bakı, Sumqayıt, Abşerondan sonra 4-cü yerdə Şəkidən gələn bizim tələbələrimiz təhsil alırlar və bu məqsədlə də mən bir 3 məktəbi dünən Sırağa günü ziyarət etdim, onlarla görüşdüm məktəb müdürlüyətlərinin, müdürlərinin. Deməli 10 nömrəli, 11, bir də 18 nömrəli məktəbdə olduq. Təəssüf ki, vaxtın darlığından çatdıra bilmədim, 5-20 nömrəli və digər məktəbləri də nəzərdə tutmuşdum. İnşallah növbəti səbərdə hökmən onlara da baş çəkib. Mən təşəkkürümüzü bildirmək istəyirəm yetişdirdikləri şagirdlərə görə, həm də gələcək üçün. Necə oldu? Təəssüratlarım həqiqətən də çox yaxşı. Həm buradakı, bilirsiniz, mən ən çox diqqətimi çəkən məqamlardan birisidir ki, birisi budur ki, Şəkidən gələn şagirdlərimiz məqsəd yönlü, potensial yüksəkdir. Onlar bilirlər həyatda nə etmək lazımdır və bir amal uğrunda deyək ki, gələcəyi üçün, həyatda layiqli yer tutmaq üçün
onlar çalışırlar, emek sərf edirlər. Bu bizim en çok dikkatimizi çeken məqamlardandır. Sonra mekteplerde olduq, mesela o mekteplerde görülen təmir işleri, abadlaşdırma işleri son zamanlar bunun dikkatimi çekti. Çok sevindirici haldı. İnternet bağlanması ve sürat itibariyle ben deyirdim ki, heç de insan bizden üniversitemizdeki internetin süratinden geri kalmır. Bu da çok sevindirici haldı. Yani bu eyalet desek de, mesela bölgelerde yerleşse de bunun dünyaya integrasiyası, dünyayla artık daha çok yakından əlaqə saxlamasına imkan verir ve müəllimlerde de bizim söhbət etdiyimiz müdürlerde, məktəb müdürlerinde de mən o əhvalı ruhiyyəni gördüm ve bu beni son derece sevindirdi ve geleceğimiz için bir daha emin oldum ki, hakikaten de bizim evlatlarımızın, gençlerimizin çok ciddi potensialı var. Bu potensialı düzgün istiqamətləndirsək, bu potensialı zamanında ve yerinde istifadə etdiyimiz takdirde biz büyük nailiyyətlər elde edə bilərik. Mən buna qəti əminim. İnşallah söylüyoruz ve bizim SMS online nömrələrimiz var. 6163 ve 8220 SMS nömrələrinə tamaşaçılarımız SMS'lər yazırlar. Sizi şəkildə görməkdən çox məmnun olduqlarını söylüyorlar. Salamlayırlar sizleri. Mən də tamaşaçılarımıza hatırladım ki, əgər fikirləriniz varsa, təhsil sisteminə söhbət açacaq, bununla bağlı müəyyən suallarınız varsa, 411-99 nömrəli telefonuna zəng edib bunu soruşa bilərsiniz. Bundan başqa isə yenə də SMS online vasitəsilə suallarınızı ünvanlandıra bilərsiniz. Mehmet Ali Məlim, müasir təhsil sistemi barədə bir qədər danışaq, gəlin. Bilirsiniz, bu həqiqətən maraqlı sualdır. Biz artıq 80-ci illərdən etibarən keçən əsrin globallaşma məfhumundan qarşılaşdıq və mütəxəssislər deyirlər. Mən də öz peşə fəaliyyətimlə əlaqədar olaraq, elmi marağımla əlaqədar olaraq globallaşma məsələlərlə, problemlərlə məşğul oluram. Əsasən bir də tərcümə məsələləri. Bilirsiniz, dünya həqiqətən də kiçilir artıq. Yəni bu texnoloji yeniliklər dünyanı bir global kənd səviyyəsinə, vəziyyətinə gətirib çıxartdı. Belə bir məqamda təbii ki, elmi-texniki yeniliklərdən xəbərdar olmaq, onları tətbiq etmək son dərəcə vacibdir. Ona görə artıq o əvvəlki dövlətlərin, yəni sərhədləri nisbi səciyyə daşımağa başladığı kimi milli sərhədlər, eyni zamanda təhsilin də o arealı genişlənməyə başladı. Hüdudlar genişləndi. Yəni bugün biz necə məsələn internet qarşısında oturanda buradan uzaq Afrikadan hər hansı bir ölkədən birisinlə xəbərləşə bilirik, məktub göndərə bilirik, yazışa biliriksə, eyni zamanda bizim artıq mütəxəssislərimiz, Azərbaycanda təhsil alan gənclərimiz gələcəkdə, yəni sadəcə Azərbaycanda deyil, dünyanın bir çox müxtəlif ölkələrində, göşələrində fəaliyyət göstərə bilərlər. Ona görə tələblər təbii ki bu baxımdan artmışdır. Nədir bu tələblər? Bunlara gəlincə birinci növbədə təbii ki ixtisas biliyini, yüksək səviyyədə ixtisas biliyinə malik olmaq lazımdır. Yəni, artıq yarımçıq və ya orta bab mütəxəssis olmaq heç bir şey ifadə etmir. Yəni, ən yüksək səviyyədə, ən son yeniliklər nədən ibarətdirsə, biz təbii ki ona malik olmaq məcburiyyətindəyik. Yoxsa bu yarışda, bu intellektual yarışda biz mövcud yəni vəziyyətdə nəticə çıxaranmasaq bizim gənclərimiz o zaman öz həmyaşıdlarından geriyə qala bilərlər. İkincisi, ingilis dili məsələsi. Bu beynəlxalq ünsiyyət dili də artıq hər kəs tərəfindən qəbul olunur. Eyni zamanda elmi dil olaraq bizim dövriyyədədir. Ona görə ingilis dilinə də son dərəcə əhəmiyyət verilməlidir və sevindirici haldır ki, bizim Azərbaycanda bu sahədə çox böyük işlər görülür, uğurlu addımlar atılır. Nəhayət, kompüter texnologiyaları, İKT, bu da son dərəcə vacibdir təbii ki. Yəni bir həm bilirsiniz artıq dövr o qədər dəyişdi ki, bir zamanlar biz kağız qələm bizim üçün nə isə, bu gün artıq kompüter onu əvəz edir. Yəni kompüter artıq bizim üçün çox şey deməkdir. Ancaq bundan səmərəli istifadə etmək şərti ilə. Yəni kompüterdə mən girərəm kompüterə, oyun da oynaya bilərəm və yaxud da ki orada hansısa öz məlumatımı artırmaq üçün sorğu o demək saytlardan, ensiklopediyalardan istifadə edə bilərəm, lüğətlərdən istifadə edə bilərəm. Ona görə burada da səmərəli istifadə etmək şərti ilə təbii ki kompüter bizim üçün son dərəcə vacibdir müasir təhsil üçün. Bəli. Mən istərdim ki, bir məsələyə də toxunaq. Son dövrdə təhsildə aparılan islahatlar barəsində söhbət açaq və eyni zamanda Bolonya sistemi haqqında. Bu sistem ümumiyyətlə Azərbaycan təhsilinə nə verdi?
Biz ümumiyyətlə təhsil proqramı, islahatlar bunlar ümumilli liderimiz Heydər Əliyev zamanından bunlar Azərbaycanda başladı və son illərdə xüsusilə bu islahatların davam etdirilməsi bizdə daha da sürətlə davam etdirilir təbii ki və çox təqdirə layiq aldı ki bizim möhtərəm prezidentimizin bilavasitə o neft kapitalını insan kapitalına çevirmək ideyası burada təhsilimizin inkişafına ciddi təkan verir. Heydər Əliyev fondunun gördüyü fəaliyyətlər, həyata keçirdiyi layihələr, məktəblərin təmiri, abadlaşdırılması, yenə hörmətli prezidentimizin bizim bütün məktəblərin kompüterləşdirilməsi, yəni o müasir texnologiyalara bizim evlatlarımızın yerlənməsinə şəraitin yaradılması, yəni müharibə şəraitində olmasına baxmayaraq dövlətimizin təhsilə ayırdığı vəsait, büdcə vəsaitinin ildən ilə artması, bütün bunlar təbii ki, bu islahatın daha uğurlu həyata keçirilməsinə təminat verir. Sadəcə burada bir məqamı unutmamaq lazımdır. Bu da ondan ibarətdir ki, insan amili mühüm rol oynayır. Biz, məsələn, bir bugün fabrik aça bilərik, çox müasir bir təsis qura bilərik, ən müasir avadanlıqlar gətirə bilərik, dəzgahlar gətirə bilərik, kompüterlə onun idarə edilməsi və s. avtomatlaşdırılmış idarə etmə sistemi tətbiq edə bilərik. Ancaq bütün bunların arxasında şübhəsiz ki, yenə işləyəcək insanlar olacaqdır. Ona görə biz bu imkanlardan, bu mövcud imkanlardan maksimum səmərəli istifadə edib, övladlarımızı elə yetişdirməliyik ki, gənclərimizi məhz onlardan səmərəli istifadə edə bilsinlər. İnsan amili burada son dərəcə vacibdir. Deməli ki, bizim də üzərimizə çox böyük vəzifələr düşür. Bu şərait var. Yəni biz hətta bəzən mən tələbələrimizin söhbət əsnasında deyirəm, yəni biz oxuduğumuz müddət ərzində hansı çətinliklərlə qarşılaşırdıq. Məsələn, mən fakültədə oxuduğum müddət ərzində heç onu da bilmirəm. Bizim əlimizdə ciddi kitablarımız yox idi. Yəni xaricdən gəlmiş qəzetlər yox idi. O zaman nə edirdik? Müəllimlərimiz birisi xaricdə fəaliyyət göstərir, tərcüməçi kimi 4 il, 5 il əvvəl